Məsələn, qadın kişiyə itaət etməlidir. Bu, qadının özünə xas olan bir haqqıdır. Kişinin də boynunda haqq var. O da o olan itaətdən sui-istifadə eləməsin. Məsələn, bu da kişinin boynunda olan haqqdır. Sui-istifadədən məqsəd, yəni sən məsələn mənə itaət edirsən, mən də sənə heç yana icazə vermirəm. Bu olar sui-istifadə. Və bu haqqda müəyyən qədər yenə də söhbət olunacaq gələn cümə. Amma bəzi haqqlar var, onlar müştərəkdir. Həm kişinin boynunda da, həm qadın. Həm kişi o haqqı icra eləməlidir, həm qadın. O nədir? Məsələn, onlardan biri səbirdir. Ailədə səbir və əf hakim olmalıdır ailəyə. Əgər ailədə yersiz qəzəb olarsa, yəni yersiz yerə kişi istənir, yersiz yerə qadın istənir, bu qəzəb sonluğu fəlakətlə bitəcək. Odur kişi və qadın vəzifəsidir səbirlə və təmkinlə yaşasınlar. Səbir ümumiyyətlə bütün yerlərdə vacibdir. Hər yerdə səbir lazımdır. Yəni, özün harada ki, Allah tapşırıb, baxırsan, hətta cihadın özündə də Allah deyir, səbirli ol. Yəni, müqavimət edəndə səbirlə, təmkinlə, müqavimət elə. Hansı sahaya baxırsan, Allah bizi səbirə dəvət edib. Ailədə isə xüsusilə səbir mühüm məsələdir. Görürsən, insan səfərə çıxır, indi 20 günlük səfərə gəyib. Yol yoldaşı var, 20 gündür orada bir yerdəsən, orada da səbr istəyir. İndi o ki, qaldı bir ömür olasan bir nəfərlə. Bir ömür bir nəfərlə yaşayırsan, orada səbir xüsusilə lazımdır. Əgər qəzəb hakim olsa, ondan sonra pis olacaq. Şeytan özü deyir, özü deyir ki, mən neçə vaxt, bir neçə vaxt var ki, mən orada gələrəm, orada idarəçi mən olaram. Onlardan biri, o andaki deyir, insan qəzəblənə yersiz. Deyir, day onun idarəçisi mən olaram. Alaram onu idarəyə, nə istəyərəm elətdirər. Nə istəyər elətdirər. Görürsən, qəzəb soyandan sonra baxır, bularımı eləmişəm. Niyə belə elədim görürsən, niyə vurdum, qırdım, dağıtdım, bunu mən eləmişəm, deyilə sən eləmişsən, özü-özünə təəccüb edir. Çünki özü-özünü idarə eləməyib, onu idarə edən şeytan olub. Amma səbir və təmkinlə olarsa, Quran deyir, və bəşiriz sabirin, müjdə ver Peyğəmbər, səbir əhlinə sən müjdə ver. Əlləzinə izə əsəbəthumu li musibə. O kəslərə ki, əsabətun musibə, onlara müsibət üz tutub, qalu inna lillah və inna li racim. O kəslər ki, müsibət üz tutanda deyirlər, biz Allahdanıq və Allaha doğru qayıcaq. Səbr əhlinə müjdə verir. Sonra deyir, onlara üç dənə məsələ var. Onlar nə məsələlərdir? Allah deyir, ulaikə aleyhim salavatun. Bir Allahın salavatı balaca məsələdir. Qur'an-ı Kerimdə bir peyğəmbər üçün Allah bu sözü deyib. Bir peyğəmbər üçün Allah bunu deyir. İnna Allah və mələikətəhu. Bu ayədə də. Yusallun alənnəbi. Ya eyyuhəl-ləzīnə amənu. Sallu aleyhi və sallimu təslima. Möminlər, mələylər deyir. Siz də deyin peyğəmbərə salavat. Peyğəmbər üçün. Bir də sənin üçün. Əgər səbir əhli olsun, deyir, mənim salavatım olsun sənə. Bir. Sonra deyir, az olar bu sənin üçün. Başqa bir şey də var. Ulaikə aleyhim salavatu min rabbihim və rəhmə. Mənim rəhmətim onun üstündədir. Və ulaikə humul muhtədun. Onlar hidayət olarlar. Hidayət tutar onlara üz. Səbir əhli olsalar əgər. Ailədə də deyildi ki, xüsusilə. Bir nəfər var idi, Məmun, eşidmişsiniz, Abbasi xəlifəsi. Çox rəzil bir insan idi, bunun bir dənə vəziri var idi, Əsməi adlı bir vəziri var idi. Bu çox da nankörd, hələ ikisi bir-birini tapmışdı. Bir gün Əsməi çıxır ova, bu vəzir çıxır ova. Ova ki, çıxır, gezir, gezəndən sonra itir. Və yaxşı oldu itdi, inşallah. İtəndən sonra bir dənə qırağda görür xeymə. Yaxınlaşır xeyməyə tərəf, görür bir dənə xeymənin qabağında bir dənə xanım var. Yaxınlaşır xanıma.
Xanıma deyir, mənə su verərsən, xanım baxır buna, deyir, bağışda mənimə verə bilmərəm. Deyir, niyə? Deyir, çünki bu su mənim payım deyil, həyat yoldaşımın payıdır. O da mənə izin verməyib. Deyir, belə baxdım buna. Dedi, amma. Dedi, amma. Mənim bu ayrılan bir gün orta yeməyi var, süt. Mən öz payımı verirəm sən heç. Bu deyir, mənə götürdü, südü verdi, mən içdi. Biraz keçmişdi. Həyat yoldaşı gəldi, bu xanım deyir, çox gözəl idi, amma həyat yoldaşına baxdım, zahiri görkəmi çox kifir idi. Bir gəldi. Gələndən sonra deyir, mən gələndən sonra, o gələndən sonra deyir, baxdım, bu xanım tez çıxdı onun qabağına, su ki ayrılmışdı, o su ilə ayaqların yudu. Ayaqların yuyandan sonra deyir, gördüm, heç kişi buna təşəkkür deləmir, kişi çox kobud insandı. Deyir, gördüm, heç mənə qonaq kimi də baxmır, deyir, mən durdum, çıxdım. Mən durub çıxandan sonra, xanım da bilirdi, bu vəzirdi. Deyir ki, məni yola salmadı, amma xanım ehtiram elə çıxdı qapıya ki, da qonaqdır, gəlib, həyat yoldaşım, çıxmır, mən daha çıxam. Deyir, bu vəzir deyir ki, mən çıxanda bir kəlmə söz dedim ona. Dedim, bu cür nə gözəl xanımsan, bu cür nə gözəl əxlaqın var, Allah sənə hər şey verib. Buna ilə niyə ailə qurmasan? Buna ilə adam ailə qurar, ayrıl da bundan, deyir, qadın baxdı, baxandan sonra deyir, buna qayıtdı ki, Peyğəmbərdən bir dənə hədis var, deyirsən, eşitməmsən sən. Deyir, nə hədisdir? Deyir, Peyğəmbər buyurub, əl-imanu, əl-imanu nısfuhu şükr və nısfuhu səbr. İman iki qismə bölünüb, yarısı şükürdür, yarısı səbirdən ibarətdir. Mən səbr eləyirəm və Allaha da şükr eləyirəm. Sən nə bu sözlərdir mənə deyirsən? O cür nə həyat yoldaşı var, yenə də onu pisləmir on yandı. Xoş olsun, belə hanımın aldı. Yenə də pisləmir, ört bastır eləyir. İndi səbir ailədən keçsə kənara. Allah uzaq eləsin, görərsən kişi başlayar. Səbirdən ki, əlindən verib, nalayiq sözlər deyir, bir az da geçsə qabağa, görərsən, vurar xanım. Və vurduğuna görə də Qurandan ayə gətirir. Quranda ayə var. Allah Quran-ı Kərimdə buyurur, amma yaxşı olar, mən xaiş edirəm bir kiçik qardaş kimi o insanlara ki, geçsinlər o ayənin təfsirinə də bir baxsınlar, görsünlər təfsirində nə yazılıb. Görsünlər, ümumiyyətlə, ayə nə deyir? Ayənin sözü var. Ayə birinci bizə belə buyurur. Gördünüz, həyat yoldaşınız itaətsiz olub. Neyniyün? Bir. Buyurur, fəizuhunnə. Moizə edin onları. Başa salın. Əxlaqla. Ədəblə. Bəzi insanlar var, səhvi görür qarşı tərəfdə. Amma ədəblə başa sala bilmir. Gözəl başa sala bilmir. Gözəl əmir və məruf edə bilmir. O çox pisdir. Daha da onu iyrəndirir. Çobud rəftar edir. Amma Quran deyir, birinci sənə tövsiyən budur. Kişi, hələ vurmağı saxla. Birinci moizə ilə başa salana. Başa sal Allahın ayələrindən danış, hədislərdən danış, gözəl danış. İndi bu alınmadı, ikinci mərhələ gəlir. İkinci mərhələ nədir? Üzr istəyirəm hamıdan, xüsusilə xanımlardan. Ki, yataqları ayır, ondan ayrı ol ki, bu ədəblənsin. Çünki moizə ilə bu sağalmadı, mənəvi nöqtəyə nəzərdə söhbət gedir. Ayrıl ondan, başa düşsün ki, səhv hərəkət edeyim. İndi burada da başa düşmədi, orada hə, bir söz deyir, deyir, izriquhunnə, vurun onları. Vurun onları, hələ vurunda söhbət edəcəm. Amma Quranın ayənin davamı budur ki, daha gördünüz, itaət edir, daha həddinizi aşmayın. Həddinizi aşmayın. Niyə? İnnəllaha kənə aliyyən kəbira. Həddinizi birdən aşarsınız, təkəbbürlük eləyərsiniz. Həddinizi aşsınız, bilin, Allah ucadır. Bir gün məhşərdə sən də aciz qalacaqsan. Onun acizliyindən su istifadə eləmə, daha sənə bağışla dedi, da bağışla. Burada bir neçə məsələ var, o budur, vurun necə vurun. Hədislərə baxırsan elə sözlər deyir ki, adam çaşır qalır da, yəni deyir vurma da. Deyir elə vur qırılmasın, elə vur yaralamayasan, elə vur göyərməsin.
İmam Sadiqdən hədisdə deyir, misvak çubuğu ilə. Deyir, asla vur. Misvak çubuğunda ki, burdan gəlir, oturasan təyyarəyə, gedəsən Ərəbistana, oradan ağacdan qırasan, gətirəsən 4000, 5000, ondan sonra moizə ilə qəşək. Sən lazımdır olur. Onu ilə vur, elə vur ki, ona əziyyət verməyəsən. Asla, o inşallah başa düşər. Daha başa düşdü səhvini, orada da həddi başına. Hər yerdə onun o səhvini onun başına vurma. 5-6 gündən sonra yenə deyəsən ki, bax, sən bunu elədin, bağışladım ha səni. Kaş bağışlamayın. Adam başına bu qədər vurarlar səhvini. Oldu keçdi, bu səhvin başa düşür. Xüsusilə, indi bir mövzu istəyirəm toxunum, indi ayrıldılar bir-birlərindən. Bəzi vaxtlar gözün ayrıldı. Mən bunu görəm adi hal alıb. Bəzi yerlərdə qeybət çox ucuzlaşıb, bax, yerlərindən biri də budur ki, qadınla kişi bir-birindən ayrılandan sonra qadın gedir öz rəfiqələrinə bunun bütün eyblərini danışır, kişi də gedir öz dostlarına bunun eyblərini danışır. Qeybət burada olar, burada problem yoxdur, elə bil buna hədis gəlib, hədisi qudsi gəlib, ya ayə oxuyub da qutardı. Əgər talaq verildi, bunun mənası budur, bu xanım bu kişiyə aid deyil. Xanım da bunu başa düşməlidir, xanım da gedib öz rəfiqələrinə danışmamalıdır, kişi də o cürünə başqalarına danışmamalıdır. Amma bəzi insanlar var, xoşu gəlir axı, cəmaatın ailə problemlərini bilsin. Görsən, gəlir soruşur, nə məsələ idi, bax, sən yaxşı insan idi, niyə belə oldu sənə? Bunun yaralı yerin tərpədi, bu da başlayır danışmağa da belə-belə, olmaz, qeybət də haramdır. Qulağa sənə də haramdır, ona da danışandı. Və vuranda da indi işli gəldi, şəriət ki, icazə verir, vur. Onu da baxsın, kişi görsün, görəsən öz qəzəbinə görə vurur, yoxsa ixlasla vurur. Doğrudan ixlasla vurur. İxlasla bilsən kim vurdu? İxlasla qılıncı Əhzab müharibəsində. Gördülər, Əli o cəngavərindən üzbəüz durub, yıxıb yerə, amma durub ayağa vurmuş. Bir az keçdi, təəccüb eləyirlər, Peyğəmbərə səhabələr sual verir, Ya Rəsuləllah, Əli neynir? Niyə vurmur onu? Deyir, Əli gələr, soruşar. Əli ə.səlam bir az keçəndən sonra vurdu, gəldi ə.səlam. Əli, niyə o an vurmadın? Dedi, o an qəzəblənmişdi. Bir dənə özümə görə vurardım. Elə belə deyiblər, Zərbətu Aliyyin yəvməl xəndəq əfzəlu min ibadəti səqaləyin. Əliyinin bir dənə zərbəsi o gün, xəndəy günü bütün insanların, bütün cinlərin ibadətini hamısını yığ bu tərəfə, o fəzilət ara. Niyə? Çünki özünə görə yox, Allaha xatir vurdu. O xəndəy günü Əhzab müharibəsi. İndi o xəndəydən nə əsər qalıb, nə əlamət. Siliblər, itiriblər xəndəyi. Çün xəndəyi görər birdən insan Əli yadına düşər. Xəndəyi yoxdur da yoxdur, bilim. Xəndəyi siliblər ki, nə əhl-i beytlə bağlı hər nə məsələ var, onun üstündə elə bir iş gedir. Hamısını silirlər. O dağ ki var, o dağda Peyğəmbər tək qalmışdı. Bəzəcilər getdi dağa çıxdı da, o dağı nə günə qoyublar, bilirsiniz? Getmək olmur ki. Elə vəziyyətə qoyublar. Niyə? Bilirsən niyə? Birdən sual verərlər, Peyğəmbər neçə gün qalıb orada? Nə bilim, çox qalıb. Bəs Peyğəmbər orada qalırdı, yeməyi kimi aparırdı? Cavab verəcəksən xanım Xədicə. Bu xanım Xədicə kimdir belə? O xanım Zəhranın anasıdır. O kimdir? Xanım Zəhra kimdir? O Həsən, Hüseynin anasıdır. Xanım Zəhra? Hanı onun qəbri? Hanı? Şəxsən verdim orada birinə sual.
Diyandım ondan üzböz. Bəqli deyəm, deyirəm bir dənə sözüm var sənə, deyir nədir? Deyirəm, hanı xanım Zəhranın qəbri? Deyir, bəqidət də bilmirəm. Deyirəm, sənə bir dənə hədis, iki dənə hədis deyəcəm, qulaq asılsan mənə, bir dənə. Deyirəm, bu hədis var, Peyğəmbər buyurur, Zəhra mənim bir paramdır. Deyir, hə, var. Deyirəm, hədis var ki, xanım Zəhranın razılığı Allahın razılığıdır. Deyir, hə. Deyirəm, Allahın, onun qəzəbi Allahın qəzəbidir. Deyir, bəli, var. Deyirəm, bu cümlə şəxsiyyətim biz qəbranı. Baxır mənə ad üzmə. Deyir, yoxdur da. Əhl-i beytlə bağlı nələr var silirlər astı-astı. Mövzum bu deyil, gəldim çıxdım bura. Gəldi, çıxdı bura. Olmaz. Vurasan, niyyətin olsun. Vuranda da xanımı o cümlə ki, deyildi şəriyyətlə. Amma bu şəkildə ki, lillah, Allah sənə xatır. O da görür sən nə cür şəraitlə deyir. Yəni, vurma da mənasıdır. Başa sal, ədəbli ol, gözəl davran. Bunu üçün tapşırır bizə. Peyğəmbər buyurur, mən bəzi kişilərə baxıram, təəccüb edirəm. Niyə təəccüb edirsən, ya Rasuləllah? Təəccüb edirəm, qadını vurur, ondan çox vurulmağa özü layiqdir. Gəlir, qadını vurur. Özünün min eybi var. O min eybə görə özün danlamır, qalxanımı bir dənə eybinə görə onu vurur. Təəccüb edirəm belə kişilərə. Peyğəmbər buyurur, Peyğəmbərin sözüdür. Bu Peyğəmbər ki, bilirsiniz, nə qədər sözü istəyir, nə qədər sözə məhəbbəti var Rəsul-i Əkrəmin. Qiyamət günü hamı deyəcək, nəfsi, nəfsi, ilahi, məni qutar bu oddan, bəladan qutar, amma Peyğəmbər deyəcək, ümməti, ümməti, ümmətim, ümmətim. Amma həmən Peyğəmbər deyib, bir kişi qadına zülüm eləsə, məsələn, vursa, fəənə xəsmuh, mən onu ilə düşmənəm qiyamət günü. Vursa, mən düşmənəm onu ilə. Da mənə da adımı çəkməsin orada, şəfaətimdən məhrumdur. Bilirsiniz, bütün insanlar, bütün peyğəmbərlər, hamısı bizim peyğəmbərin şəfaəti ilə cənnətə daxil olacaq. Düşmənəm şəfaətimdən məhrumdur. Buyurur, əgər bir insan bir dənə sillə vura xanıma, Allah deyir qiyamət günü. Cəhənnəmin qapısının ağzında bir mələk var, cəhənnəmdə olan mələklərin rəisi Malik. Ona deyər, Malik 70 dəfə bunun üzündən vur. Bu elə bilirdi, hamısı elə belədir. Ləkin Əl-Əslam evə qayıdır. Günün istisi qayıdır. Gördü bir nəfər xanım deyanıb qapının ağzında, əliyinin qapısının kənarında. Bir də Əli buna yarılar, diyanıb, Əliyə baxdı, dedi, ağa, sənə sözüm var, dedi, nədir? Dedi, sözüm budur, həyat yoldaşım, and içib ki, mən sənə vuracam. Bax, qalmışam, məzlumam. Əlimdən tutarsan, ağa baxdı, dedi, onda gözdə axşam gedək. Dedi, ağa, nə olar, gəl indi gedək. Axşama qalsa, biraz da vəziyyət pisləşər. Ağa durdu. Ağa durdu, dedi, la havlə və la quvvə. İlla billah, Əl-Əliyyəl-Azim durdu, gəldi evə qapını döydü, cavan çıxdı həyat yoldaşı, tanımır Əli idi. Baxdı Əl-Əslam ona, dedi, mən gəlmişəm bu xanıma görə, sənə sözüm var, dedi, nədir? Dedi, bunu ilə işin yoxdur, dedi, sən kimsən mənim məsələmə qarışırsan, indi ki sən məsələyə qarışmırsan, mən daha çox cəza verəcəm. Ağa şəmşirin çıxartdı. Mənə burada çıxartmaq lazım idi. Bu da tanımırdı Əli idi. Bu tərəfdən bir neçə nəfər keçəndə qayıtdı, ya əmir əli müminin, ay müminlərin əmiri, sənə salam olsun, bu baxdı gördü Əli idi. Düşdü ayaqlarına. Dedim, mən səndən xahiş edirəm, bilməmişəm sənsən. Mən hətta buna razıyam, yıxılım yerə, xanım gəlsin, üstümdən keçsin, keçsin evə. Da gördü Əl-Əslam, boşa düşdü, üzün ondan sonra xanıma tutdu. Dedi, xanım, sən də bu vəziyyətə gətirib çıxartma. Gör, nə gözəl tərbiyə eləyir Əl-Əslam.
xoş olsun, bax o insanlara ki, onlardan gəlirlər məsləhət istəyirlər, elə məsləhət verir ki, həm o tərəfin haqqını tapdalamır, həm bu tərəfin haqqını tapdalamır. Xoş olsun o xanımın alına, xoş olsun o kişinin alına. Xoş olsun belə insandan alına.